Vila saytına hacker hücumunun arkasında Müdafiə Nazirliyinin rəhbərliyi durur. Bu barədə Təhlükəsizlik və Müdafiə Assosiasiyasının ofisində keçirilən mətbuat konferansında bildirilib. Assosiasiya rəhbəri Yaşar Cəfərli deyib ki, sentyabrın 11-dən etibarən sayt intensiv hacker hücumlarına məruz qalır ki, bu da onun bağlanmasına səbəb olur. Hücumlar çox olduğuna görə saytın administrasiyası işi dayandırmağı qərar alıb. Cəfərli güman edir ki, sayta hücumlar iki səbəblə bağlı ola bilər. Birinci Müdafiə Nazirliyinin rəhbərliyi arasında hüküm sürən qarşı durma və eyni zamanda güc strukturlarında korrupsiya faktlarının saytda işıqlandırılması, ikincisi isə erməni kəşfiyyatının addımları. Milaz İnformasiya Agentliyinin baş direktoru Cəsur Sümərinli sayta hücumların Müdafiə Nazirliyinin indiki rəhbərliyi Nazir Səfər Əbiyevin təsirində olan qruplar tərəfindən təşkil olunduğuna ehtimal edir. Onun sözlərinə görə son vaxtlar Səfər Əbiyev başda olmaqla Müdafiə Nazirliyinin rəhbərliyi ordu quruculuğunun negatif tərəflərini üzə çıxarandan korrupsiya və qanunsuzluq faktlarını araşdıran xəbərləri işıqlandıran müstəqil 2 və qarşı səlib yürüşünə başlayıb. Düşünürəm ki, Milaz info saytına hücumlar da bu sıradandır. Əldə etdiyimiz məlumatlara görə, Müdafiə Nazirliyinin rəhbərliyinə yaxın olan qruplar Azərbaycanda ordu quruculuğunu diqqətdə saxlayan bir çox kiv və jurnalistləri, hətta bəzi hərbi ekspertləri müəyyən yollarla susmağa məcbur ediblər. Amma kimlər ki, nazirliyin siyasətinə baş əymir, onlara qarşı belə iyrənc addımlardan, təzyiqlərdən istifadə etməyə çalışırlar, deyə Sümərinli bildirib. Məndən tələb edirlər ki, Nazir Səfər Əbiyevi ordu islahatlarını tənqid etməyim. Korrupsiya və negatif hallara göz yumum. Bütün bunlarla bağlı yaxın günlərdə hüquq mühafizə orqanlarına müraciət edəcəyim. Sümərənli belə deyib. Onun sözlərinə görə son aylar Müdafiə Nazirliyinin iki generalı Nazir Səfər Əbiyev və Nəcməddin Sadıqov və onların komandanları arasında baş verən qarşıdurma ordu quruculuğuna ciddi zərər vurur. Bu azmış kimi onlar mətbuata qarşı da hücuma başlayıblar. Hesab edirik ki, bu məsələ Azərbaycanın media və QHT qurumlarının diqqətində olmalı və bununla bağlı müxtəlif strukturlara müraciətlər ünvanlanmalıdır. Biz də öz növbəmizdə davamlı mübarizəyə başlayacağıq, deyə o bildirib.